اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد أستغفر الله ربي وأتوب إليه أستغفر الله أستغفر الله ربي بسم الله الرحمن الرحيم اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا إني أسألك بكتابك المنزل وما فيه وفيه اسمك الأكبر وأسماؤك الحسنى وما يخاف ويرجى أن تجعلني من عتقائك من النار هر كسنة حاجت var inşallah Allah'tan isteyin mağfiret rahmet aydı bizleri de yattan çıkartmayın inşallah İnşallah birinci duamız Allah Teala İmam Zaman Ağanın zuhurun təcil elə. İnşallah Quranları başımıza qoyuruq açıq şəkildə. اللهم بحق هذا القرآن وبحق من أرسلته به وبحق كل مؤمن مدحته فيه وبحقك عليهم فلا أحد أعرف بحقك منك بك يا الله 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 بك يا الله
إلهي بمحمد صلوات بمحمد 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 إلهي بعلي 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 إلهي بفاطمة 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 إلهي بالحسن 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 إلهي بالحسين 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 إلهي بعلي بن الحسين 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 إلهي
بمحمد بن علي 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 إلهي بجعفر بن محمد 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 إلهي بموسى بن جعفر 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 إلهي بعلي بن موسى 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 إلهي بمحمد بن علي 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 بمحمد بن علي
علي بن محمد بعلي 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 بن محمد إلهي بالحسن بن علي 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 إلهي بالحجة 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 اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك توا وتمتعه فيها طويلا اغفر لنا يا الله ارحم لنا يا الله اغفر لنا يا ارحم لنا يا الله ارحم لنا يا الله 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 يا الله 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 يا الله هم إلى الشيء الله الله يا الله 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 يا Allah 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 ya Allah
Allah Allah. Gaflatta geçti ömrüm, soldu yaşım baharım. Gündüz gece kapında gözyaşımı tükerdim. Damanımı tutardım, olsaydı ihtiyar. Olsaydı ihtiyarım, ihverlana ya Allah, irhamlana ya Allah, ihverlana, irhamlana ya Allah, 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 uzadan uzadan. Bu gece istiğfar gecesidir, tövbe gecesidir. Ha? Allah Allah. Allah Allah. Ya Allah, rahmet kapın açıktı. Miskin o binevaya. Ya Allah, sahip kerem hemişe. Eyler kerem keda. Sahib kerem hemişe, eyler kerem gedaya. Derrem kasem Hüseyin'e, Sultan-ı Kerbela'ya. Allah, derrem kasem Hüseyin'e, Sultan-ı Meşrik'e. Gözüm hatalarımdan rahmeyle müptalaya, rahmeyle müptalaya, ihverlana ya, hami hami irhamlana ya, bir daha ihver, ihverlana. Ya Allah, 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 ya Allah, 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 ey madene keramet, dergahı ve dahil, kovma beni kapında. Bir bende-i zelile, dermande-i hakirem, öz nefsime esirem. Sensen fakat penahi, müştak-ı zelzebilem. Allah bu gece konakların gelip, perverdigar yâlem, seni an verir bu gecelerin şehidine. Allah seni an verir bu mehrab şehidi yâlem. Mevla-i Müttekiyanın o yaralı başına. Allah seni an veririm o kan ki karıştı sakalına. Ha? Ben de oza okuyacağım inşallah, çok vakti almayacağım, 5 dakika, 6 dakika. Özel tevessümle bu gece inşallah hanım Zehra'dır. İkinci ehya inşallah, şehadet emir el-muminin inşallah kısmet olsa okuyacağım. Ay ay Ali Can, Ali Can, Ali Can, Mola Can, koy bu yerini okuyayım. Kim oğlanı koydular bir kilimin arasına. Hasan, Hüseyin, bak bu geceydi. Mescitten çıkardığında Mevla o kan dolan gözlerini açtı.
Dedi Hasan sen beni koy yere, köz ayağından cedim evime ay bala. Dediler baba, Hasan dedi, Hüseyin dedi, babaza sen bu vaziyette eve gidə bilməzsən, yeriyə bilməzsən. Yox istəmirəm Zeynəbim məni bu vəziyyətdə görsün ay bala. Hüseyin Hasan hələ Zeynəbimin Kərbəlası var. Hələ Zeynəbimin Kərbəlası var. Hələ Zeynəbimin qabaqda görməli günləri var. Allah səni an verir Zeynəbin o bir əsr aşurada ağaran zülflərinə. Allah, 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 Allah deyirik hanımın cənazəsinə qusl verdilər. Hə, Zeynəb ilə ana vay deyib ağlayar. Allah heç bir qız uşağına, heç bir oğlan uşağına cəvan ana ölümü göstərmə. Bir Mövla cənazəni cənazəyə istədi qusl edə. Elə əli məzlum tənha qalmışdı. Qoy bunu yoxuyam üçün əyyamlarda bunu çox demişəm. Səlmandır gördüm qapım döyüldü. Gəldim qapını açdım. Gördüm Həsənin üzlərin qoyublar divara. Həh, dedim Həsən Hüseyin niyə belə ağlayırsınız balalarım? Dedilər əmucan yubanma tez gəl anamız öldü ay amu. Həh, Səlmandır gəldim Əlinin evinə qəribə bir mənzərə gördüm. Gəldim Əlinin evinə qəribə bir mənzərə gördüm. Görməsin gözlər. Görmüşük bir cavan ana dünyadan gedə balaların gizlədərlər. Balaların gizlədərlər. 5 yaşında, 6 yaşında, 7 yaşında bala ola qoymazlar anasının cənazəsini görsün. Qoymazlar nənə cənazəsini görsün. Andola Allaha belədir. Yetim uşağı belə böyütərlər. Anasız uşağı belə böyütərlər. Ananı dəfn eləyərlər. Uşaq deyər, bəs mənim anam hayandadır. Deyərlər, gedib dayıncülə. Bir gün deyərlər, gedib nənəncülə. Bir gün deyərlər, gedib əmuncülə. Bax, yetim uşağı belə böyütərlər. Səlman deyə gəldim Əlinin evinə. Allah qəribə mi mənzərə gördüm. Qutarıram sözümü. Ay Zəhra aşıqları gördüm Allah Əli pərdə dalında Zəhraya quslu verir. Amma gördüm Həsən Hüseyin balalar su daşıyırlar cənaziyə. Ya Hüseyin, ya Zəhra, ya Zəhra, ya Zəhra. 5 yaşında güləm nəvali bülbüləm, fələk qoymaz güləm ağlaram ay nənə, ağlaram ay nənə. Sən də uca dinən ya Zəhra. Ya Fatima, Fatima, ya Fatima, Fatima, ya Fatima, Fatima, ya Fatima, homie, Fatima. Ya Fatima, homie, Fatima. Ya Fatima, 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 qəbrün kənarında hər gecə, qəbrün kənarında hər gecə.
Mürteza perişandı Fatime, Mürteza perişandı Fatime. Ya Zehra, sübhə tək otuz li məzarı və sübhə tək otuz li məzarı və gözlərim pəri şandı Fatimə, gözlərim pəri şandı Fatimə, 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 ya Fatimə, Fatimə. Uzadan da səsi bəqiyə çatır. Fatimə, ya Fatimə, Fatimə, ya Fatimə, ey əzasirəs mən tutulmayan, ey əzasirəs mən tutulmayan, mən özüm əzadarvəm sənin, mən özüm əzadarvəm sənin. Ey məzarı xəlqə tanınmayan, ey məzarı xəlqə tanınmayan, bir şikəst əzə varvəm sənin, bir şikəst əzə varvəm sənin. Aç qollarım inşallah. Evlərində bir canələr yatıb, evlərində bir canələr yatıb, aşinayı bir darıbəm sənin, aşinayı bir darıbəm sənin. Zaman sen den sonra dahi, bu zaman sen den sonra dahi, Mürteza zindandı Fatime, Mürteza zindandı Fatime, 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 Cadan Fatime, ya Fatime, Fatime. Fatima, ya Allah, ya Allah. Kalbim odlanar gün batan zaman, kalbim odlanar gün batan zaman, gözlerim dolar ağlaram sana, gözlerim dolar ağlaram sana. Zeynəbin çıraqları yandırar, Zeynəbin çıraqları yandırar, bil qəmim olar ağlaram sənə, bil qəmim olar ağlaram sənə. Qüssədən ana söz balalarım, qüssədən ana söz balalarım, gül kimi solar ağlaram sənə, gül kimi solar ağlaram sənə. Göz yaşım axar tüm bu göz yaşı, əhli dərdə dərmandı Fatimə, əhli dərdə dərmandı Fatimə, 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 ya Allah, ya Allah. Fatime, İnşallah bir sinə vurak da, ya Allah dur ayağa. Fatime, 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 ya Zehra, ya Zehra, ya Zehra, ya Zehra, ya Zehra. Ya Zehra,
Kıl bir nezer ehvalime, de ahü zarim ya Ali, ver ahü zarim ya Ali. Alem yanar bu halime, alem yanar bu halime, yoktur kararım ya Ali, yoktur karar Ali. Ey tazi bari hal ata, hatta naşıb zömrü cefa, zehra kalıp düşmen ara, ey şah zavarım ya Ali. Bak bu celalü cahime, kalbimde dodi ahime, od vurdular dergahime, gitti kararım ya Ali. Ya Zehra, ya Zehra, ya Zehra, ya Zehra. Koyma bu kadri har olum, koyma bu kadri har olum. Olma rıza gül tek solum, olma rıza gül tek solum. Vurdu sani sındı kolum, vurdu sani sındı kolum. Yok ihtiyarım ya Ali, yok ihtiyarım ya Ali. Çoktu emanli mühmetim, oldu diğer gün haletim, kalmadı tabi taqatim, ümidi varım ya Ali. Ya Zehra, ya Zehra, abi, ya Zehra, bir de ya salavat zikr eyle Muhammed al Muhammed'e. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Kur'anlarınızı elinizden koymayın yere. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme inna nes'eluke ve nud'uk bi ismikel azimil a'zam el ezellil ecellil ekrem ve bil Hüseyni ya Allah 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 ya Rahman ya Rahim ya Allah. Allah bu müminler ellerində Quran, yorğun halda sənin evində, məscidində üzü qibliyə dayanırlar. Pərvərdigarə, hamısı da günahkar. Pərvərdigarə, sən demisən, istiğfar elə, mən də bağışlayım. Ona görə biz də üç dəfə deyirik, Estağfurullah Rəbbi və tubu iləy. Estağfurullah Rabbi ve etubu ileyh. Estağfurullah Rabbi ve etubu ileyh. Perverdicare, masum insanların adları çekildi, mütevessül olundu. Allah kimin kapısına gedek, hamının adını çektik. Ama hiç kimin kapısına gitmeye yüzümüz yoktu. Allah sen özün demsen, dertli adamdan çok tez eşidirəm sözü. Onda gidi imam zamanın kapısına. Hamıdan çok onun derdi var. 10.400 ildir dert çekir.
Allah, mən bu möminləri deyə bilmərəm, amma mənim o qafıya getməyə üzüm yoxdur. Xəcalətliyəm, ora gedə bilmərəm. Allah, özün demimsən, vəsilə aparın böyük adamların yanına. Biz bir vəsilə tapaq, görək kimlə gedək imam zamanın qapısına. İmamlar özləri deyirlər ki, nənəmiz Zəhra bizə höccətdir. Allah, aparaq xanım Zəhranı o imam zamanın qapısına. Amma bildiklərimizdən bir neçə kəlmə deyək. Çox çətindir xanım Zəhranın barəsində danışmaq. Mən bir məclisdə idim Tehranda, Ayətullah Tehraninin məhzərində. Bir Rozaxan roza oxuyurdu, aləmi yandırdı. Deyir, bir hal Həzrəti Əlidən dedi. Dedi, vallahi xanım Zəhranı dəfn eləyəndən sonra biri deyir, Əli gecə gedirdi qəbr üstə ağlamağa, biri deyir, gündüz gedirdi. Amma bunların hamısı çətin məsələlər idi, deyir, çünki gecə gedəndə uşaqlar evdə yəsiz qalırdı. Gündüz gedəndə Mədinə cəmatı şəmatət eləyirdi, rişxənd eləyirdilər, deyirdilər, Əli gedir arvadının qəbrinin üstünə. Əlinin vəziyyəti deyil, çox çətin idi. Bir gün gəldi və Həzrət fikir verdi, gördü uşaqlar hərəsi bir küncdə, bir yerdə oturub ağlayırlar. Arada söhbət edirlər, arada sakit qalırlar. Amma İmam Həsən bu 5-6 yaşında bala arada çıxır gedir 5-10 dəqiqə, itir sonra qayıdır gəlir. Bu bir neçə dəfə təkrar olundu, o ağa buyururdu, o Ayətullahın məhzərində deyirdi. Əli deyir, mən durdum, yavaş-yavaş bu uşaqdan biraz kənar getdim, məhəllənin bir yerinə çatanda gördüm, İmam Həsən əleyhissalam gəldi, əvvəl divarı öpdü, ondan sonra yeri öpdü, təzədən qayıtdı, divarı öpdü, sonra yeni öpdü. Neçə dəfə bunu təkrar elədi, gəldin, tutdum Həsən, oğlum, niyə belə eləyirsən? Dedi, ata anama şillə dəyəndə əvvəl bu divara dəydi, sonra yerə dəydi. Əvvəl bu divara dəydi, sonra yerə dəydi. Bir vaxt oldu, İmam Həsən əleyhissalamı zəhərlədilər. Bunu da o məclisdə, o Rozaxanı ağanın huzurunda danışırdı. Deyir, ağanı zəhərlədilər. Bir az müddət keçdi ki, zəhər ki başladı ciyərinə təsir eləməyə və ciyəri yavaş-yavaş ağzından gəlməyə, gördü, deyir İmam Həsən, deyir, ah Allah, rahat oldum, ah Allah, rahat oldum. O kişi deyir, mən soruşdum, ya xanım Zeynəb, deyir, soruşdum İmam Həsəndən, qardaş, ciyəri ağzından gələn adam bəyəm rahat olar, dedi, bacı, sən bilmirsən mənim ciyərimin dərdin. Mənim ciyərim o gündən ki nənəmin üzünə şillə dəydi, o gündən yaralıydı. İndi başladı rahat olmağa ciyərim, indi rahatlaşıram. İmam-ı zaman, səni an verirəm bibün Zeynəbin o halətinə, nənün Zəhranın o halətinə. Ağa, səni an verirəm ağon Əlinin o halətinə ki, utanırdı Mədinənin küçələrində gəzməyə. Allah, burada bir dəstə adam ümidvar olublar, bizi də veriblər qabağa. And ola Allaha, burada mən bəzi adamı tanıyıram. Elə ixlasla gəlib bu qapıdan əli dolu qayıtmağa, Allah, xəcalət çəkirəm mən. Pərvərdigara, səni an verir imam zamanın sənin yanında olan qurbu mənzələtinə. Buradan heç kim əli boş qaytarmacına. Allah, kim nə ümidlə gəlibsə, onu ümidvar qaytarcına. Allah, səni an verir xanım Zeynəbin o çətin hallarına. Bayaq qardaşımız dedi, əsr-i aşurada görünməyib bir nəfərin neçə saatda zülfü ağara. Əsr-i aşurada ağaran zülfünə Allah, heç kimi buradan günahların bağışlamamış yola salmacına. Allah, bir abru-i Muhammed və bir ehtiram-i Zəhra. Allah, bu gecəki müqəddəratımızı özün razı qaldığın bəndələrin müqəddəratından yaz cinən. Allah, həkimlər rədd cavabı verən xəstələrə bu gecədə şəfayı acil inayət elə cinən.
Allah sen özün bilirsen, həkim də acizdir, dərman da acizdir, dünya da acizdir, xəstə də acizdir, hamı acizdir, qadir olan sənsən Allah. Allah sən istədik və nəyi versin, heç nəyin azalmır. Pərvərgərim, madəm azalmırsa, ver bəndələr və səni an verir Allahlıqva. Pərvərgərə hamımız günahkarıq, özün demsən, kim sizə zülm eləsə, kim sizə bir hesabçılıq eləsə, kim sizi əziyyət eləsə, keçin ondan. Allah biz də özümüzə zülm eləmişik, Allahlığı an verirsən, keç bizim günahımızdan. Allah özün demsən ki, istəyin, kim sizdən istəsə, müsbət cavab verir. Allah biz də səndən istəyirik, bizə müsbət cavab vercinə. Allah səni an verir o çətin halətlərə, o halətləri deməklə qutaran döyür pərvərdigarə, saymaqla qutaran döyür, oxumaqla qutaran döyür. Allah xanım Səkinənin babası Hüseynin başını qucağına alan halətini Allah. Allah o halətə ki, xanım Zeynəb gəldi deyəndə İmam Hüseyn əleyhissalamın başının, o nizədə olan başın qabağında İmam Hüseyn əleyhissalam ki, Qur'an ayəsi oxuyurdu, Kəhf surəsi. Dedi, qardaş, burada hamı bilmir ki, sən Qur'an oxuyursan. Amma mən yəqinən bilirəm sən Qur'an oxuyursan. Madəm sən Qur'an oxuyursan, demə danışmağı bacarırsan. Bu körpə uşağa da bir neçə kəlmə de, qoy bu da aram olsun. Allah səni an verirəm Səkinənin o halətinə, pərvərdigarə, günahlarımıza qələmi əfv Səkinə. Allah halaldan bolluca ruzu qismət eləcinə. Allah xəstələrimizə şəfaya acil inayət eləcinə. Allah xanımlarımıza ismət, həya, iffət əta eləcinə. Allah ağalarımıza qeyrət, cəsarət əta eləcinə. Allah bizi düşmənlərimizə qalib qərar vercinə. Allah düşmənlərimiz məğlub da onları məhv-i nabud eləcinə. Allah müsibətimizi dinimizdə qərar verməcinə. Allah bizi özüə layiqli qul bəndə qərar vercinə. Allah Muhammed Ali Muhammed'e an verir səni, bərəkətli uzun ömür əta eləcinə. Allah hər kimin ürəyində nə mətləbi var İmam Zaman ağa əli ilə tezdicə əta eləcinə. Allah o dualar ki, bir dənə Allah öz məzlum bəndəsindən eşitmək istər, ha, bizim dilimiz qasirdir, onu deyə bilmirik. Allah o duaları bizdən eşidilmiş qəbul eləcinə. Allah onları bizdən qəbul olunmuş hesab eləcinə. Allah bu qədr gecəsində, əhya gecəsində dostların, yaxınların, müqərrəblərin səndən nə istəyiblər, bizə də onu əta eləcinə. Allah dostlara nə vermisən, bizə də ondan vercinə. Allah dostları hansı pisliklərdən uzaqlaşdırıbsan, bizi də o pisliklərdən uzaqlaşdırcinə. Allah iltiması dua eləyənlərin dualarını qəbul eləcinə. Allah borcu olanların borcların xəzanə-i qeybindən əta eləcinə. Allah səni an verirəm o Kərbəlanın susuz dodaqlarına. Allah səni an verirəm o Kərbəladakı susuz dodaqlara. O gündə ki, zəng eləyib susuz dodaqlarla borc içində, fəhləçilik içində qalıblar orucu açaq, ya işləyək, borc verək. Allah onlara rəhm eləcinə. Allah onları bundan artıq imtihan eləməcinə. Allah övladlarımızı salih-salihələrdən qərar vercinə. Allah nəslimizi, bədi nəslimizi İslamda sabit qədəm eləcinə. Allah müsibətimizi dinimizdə qərar verməcinə. Allah Muhammed Ali Muhammed xatirinə ağamız İmam Zamanın qəlbi nazəninin bizdən razı xoşnud eləcinə. Allah onu bizim tərəfimizdən sevindircinə. Allah düşmənləri məhv-i nabud eləcinə. Allah səni an verir İzzət-i Cəlalova. Allah bizdə tamahı olan düşmənləri bizim tərəfimizdən məyus eləcinə. Allah onlar rüsvaydı, onları rüsvayı tər qərar vercinə. Allah yenə təkrar edirəm, Muhammed Ali Muhammed'e an veririk. Hərə kim nə arzu ilə, nə istəy ilə, övlad arzusu ilə, xəstəyə şəfa tapmaq arzusu ilə, ruzu dalıcan,
Allah ən yüksək dərəcə, ən yüksək dua sənə qul bəndə olmaq arzusu ilə bura gəliblər. Muhammed Ali Muhammed'dən Allah sən heç vaxt keçməmsən. Söz vermisən Muhammed Ali Muhammed'in adı gələndə ərşin titrər. Allah ona görə də sən onları icabət elərsən. Allah onları qəbul elərsən. Allah səni an verir. Sənin o ərşin sütunu olan Muhammed Ali Muhammed'ə heç kimi buradan əli boş yola qaytarmayın. Allah müsəlmanların, möminlərin, şiələrin, vəhdətin, ittihadın, birliklərin möhkəmləncinə. Allah onların arasına təfriqə salanları tezliyicə məhvin abud eləcinə. Allah ağamız imamı zamanın zuhurunda təcil eləcinə. Allah onun zuhurunda olan maniyələri bərtərəf eləməkdə bizi köməkçi qərar vercinə. Allah Muhammed Ali Muhammed xatirinə bizi agah möminlərdən qərar vercinə. Allah bizi Hazreti Ali kimi oruç tutan müminlerden karar vercinə. Allah bizi İmam Səccad kimi namaz kılan müminlerden karar vercinə. Allah bizi İmam Rıza kimi siyaset bilen müminlerden karar vercinə. Allah bizi düşmene allananlardan karar verməcinə. Pərvərdigara ağamız İmam-ı Zamanın rikabında ona axır nəfəsimizə qədər kömək eləyib və nəhayət onun dizinin üstündə şəhid olanlardan qərar vercinə. Bil nəbiyyi və alih və bil fatihətinə əsələm.